Buranı biz girib təmizləməyə də əziyyət çəkirik, qorxuruq. Məsələn, qamışlıqdır, zibillikdir, it var, krisa var, hər şey var. Nə axtarsan burada taparsan. Keçilməz yollar, antisanitar vəziyyət, sahibsiz itlərin yaratdığı real təhlükə. Xülasə, problem verilişinin növbəti dayanacağı, problemləri bitib tükənməyən Suraxanı rayonu Qaraçuxur qəsəbəsinin şimal yaşayış massividir. Çəkiliş qrupumuzu görən sakinlər ürəklərinin dolu olduğunu dedilər. Buradakı problemləri elə onların dilindən eşidək. 15 ildir gözləyirik ki, burada bir şərait quracaqlar bizə. Uşaqlarımız yağış yağan kimi palçıq dizimizə çıxır. Maşınlarımız 3 gündən bir xarab olur. Yəni o elə bir şəraitdir ki, 21-ci əsrdə görün biz nə şəraitdə yaşayırıq. Burada yəni maşınlar körlənir bu bir. Mən özüm elə neçə dəfə ayağım büdürüb bu çuxura düşmüşəm işdən gələndə bu iki. Uşaqlarımız oynaya bilmir, harasa məktəbə gedə bilmir, palçığın içində qalırıq. Yolumuz pis gündədir. Asfalt yoxdur. 21-ci əsrdə hələ bizim küçədə Bakı şəhərinin Qaraçuxur qəsəbəsində asfalt yoxdur. Burada dəfələrlə uşaqların oyun meydançası onsuz da yoxdur. Ən böyük problemdir, bax, yay ayıdır. Asfaltın olmaması, burada uşaqların yıxılmağına, evdə pəncərəni aça bilmirik. Pəncərəni açan kimi bütün toz, duman qatılır hamısı. Bir dənə maşın buradan keçəndə, ondan sonra burada tozdan dayanmaq olmur. İkinci uşaqlardır, bax, özünüz görürsünüz ki, çıxırlar. Onsuz da oyun meydançası yoxdur. Biz hələ oyun meydançası istəmirik. Ən azından istəyirik ki, düzgün 21-ci əsrdə bizim yolumuz olsun. Ərazidə yaşayanlar burada hökm sürən antisanitar vəziyyətdən də şikayətçidirlər. Onların sözlərinə görə yaşadıkları küçə sahibsiz itlərin məskəninə çevrilib. Bura baxın, qamışlıqdır. Gecələr buradan ümumiyyətlə uşaqlar biz qorxuruq uşaqları bura çıxartmağa da. Özümüzə dəfələrlə itlər gəlir yatır bu qamışlıqda. Bura asfalt döşənsə, yol hamarlansa, düzəlsə it gəlib burada yatmaz. Bədbəxt hadisələr də olur, dəfələrlə uşaqlar qorxurlar, məktəbə gedə bilmirlər. Bir dəqiqə bura gəl oğul, bax məktəb şagirdidir. Qoyun bir bu uşaq özü desin. Deyilən, sözünü desən də. Mən özüm də şəxsən bu məktəbə gedərkən çox əziyyət çəkirəm, hətta sahibsiz itlərdən dolayı da. Sahibsiz itlər hər zaman mənə görəndə sanki elə bil, mənə elə bil düşmançıqları varmış kimi məni öləsiyə dişləməyə çalışırlar. Hələ bir dənəsi var ki, məhlədə çox böyük itdi, özü də mənim dalıma çox pis düşmüşdü, mənə az qala dişləyəcəkdi. Özümü güclə qurtarmışam, məktəbə də gedərkən həmişə yağış yağanda palçığın altında qalmışam. Palçıq burama qədər gəlibdi, güclə məktəbə çatdıra bilmişəm özümü. Müəllimələr də əsəbləşəndə deyirəm ki, müəllimə, biz burada qalanda artıq bunu neyə bilərəm? Bax, bura bir dəqiqə zəhmət olmasa bura buyurun. Bax, bura qamışlıqdır. Nə qədər təmizləyirik. Gətirirlər. Bəli, pul verirlər. Gələn gedən də bu qamışlığa görə zibili tulluyur bura. Zibili biz yığırıq, aparırıq. Gələn gedən zibilləri tulluyur bura gedir. Yəni, bərbad vəziyyətdədir. Müsahibim Siyasət Babayeva isə hər gün evinə gedib gəlmək üçün yol olmadığından qamışlığın arasından keçən borular üzəri ilə hərəkət etmək məcburiyyətində qalır. İlanlar, çoğullar, quduz itlərin məskunlaşdığı qamışlıq ərazisindən keçən zaman Siyasət Babayevanın vəziyyətini təsəvvür etmək çətin olmaz. Bizim bu 16-cı döngəmizin vəziyyəti çox ağırdı bala. Yollarımız bu vəziyyətdə. Axşam oldu, hamı bura zibil atır, itlər yığışır. Gedib gələ bilmirik, yollarımız uzaq, küçələrimiz pis vəziyyətdə. Nə bilim, belə də yaşamalı yanı qəsəbə döyür bura. Axşamlar heç biz adicə çörək almağa çıxa bilmirik. Yəni sahibsiz itlər çoxdur burada. Zibilə yığışırlar, zibil qutuları yoxdur. Ona görə də biz çox çətinlik çəkirik, əzab çəkirik. Məsələn, qorxuruq yola çıxmağa, gedib gəlməyə. Burada mən 4 dəfə yıxılmışam, paraliz keçirmişəm. Bir dəfə də yıxılanda 2 dəfə qolum qırılıb. İndi iki pislədir, hələ hal-hazırda özümü yaxşı idarə edirəm. Buranı gedib gələndə yıxılıram. Bu yol düzəlsəydi, mən də belə yıxılmazdım, paraliz keçirməzdim. Qaraçuxurun ürəyi dolu sakinlərini dinlədiyindən sonra üst tutduq ərazi üzrə məsul qurum olan Qaraçuxur qəsəbə bələdiyyəsinə. Bələdiyyə sədri sakinlərin haqlı narazılıqları ilə bağlı müsahibə vermək istəmədiyini bildirdi. Siz baxın, münasibət bilərməsiniz. Biz dəfələrlə ərazi üzrə cavabdəyik, bu həm kənd bələdiyyəsidir, həm də ki, burada isə çəkiliş qrupumuza heç qapını da açan olmadı. Bir sözlə, ərazi üzrə məsul qurumlar sakinlərin probleminə olan laqeyd münasibəti çəkiliş qrupumuza da göstərdilər. Bundan sonra Suraxanı rayon icra hakimiyyətindən münasibət öyrənmək qərarına gəldik. Suraxanı rayon icra hakimiyyətinin rayon təsərrüfatı şöbəsinin müdiri Mehman Hüseynov mövcud problemlərin həlli məsələsinə aydınlıq gətirdi. Qaldırılan məsələ ilə bağlı vətəndaşların müraciətinə əsasən
Suraxanı rayonu Qaraçur qəsəbəsi Şərq yaşayış sahəsində asfaltsız küçələrin asfaltlanma məsələsinə gəldikdə, Suraxanı icra hökumətinin tərəfindən Bakı şəhər və ətraf qəsəbələrin sosial-iqtisadi inkişaf proqramı 2019-23-cü illərin dövlət proqramına salınıb, həmin işlər mərhələli şəkildə görülür və bu ildə də həmin döngələrdə asfalt işi nəzərdə tutulub. Sahibsiz itlərə qayğı mərkəzinə müraciətlər olunur və həmin mərkəz tərəfindən rayon ərazisində sahibsiz itlər yığılır. Antisanitar vəziyyəti ilə bağlı mütəmadi, yəni həmin məsələ diqqətimizdə saxlanılır. Məişət tullantıları Bakı Şəhər Mənzil Kommunal İdarəsi tərəfindən, eyni zamanda müəyyən qəsəbələrdə Suraxana rayon Mənzil Kommunal Təsərrüfat Birliyi tərəfindən və bələdiyyələr tərəfindən məişət tullantıları yığılır və təmizlik nəzarətdə saxlanılır. Sakinlərə vədlər verildi, indi qalır onları həyata keçirmək.